Salam əziz dostlar, xoş gördük sizləri gözəl bir gündə. Bugün Xırdalanda tam yolun kənarında, çox super bir ərazidə, tam yolun üstündə obyekt üçün yararlı həyəti bir çəkib təqdim edəcəm. Buraya evin zirzəmi hissəsi, geniş bir zirzəmi hissəsi var. Ev hardasa 5-6 daş kürsüsə tikilib birbaşa gördüyünüz qarşıdakı darvaza yol açılır. Marşrut xətti də həmin yoldan keçir. Çox yaxşı qiymətə çıxarılıb satışa. Obyektə yararlıdır. 3 otaqdır. Bu otağı istəsəniz o kişi evi obyekt edə bilərsiniz. İstəsəniz də əlavə bu otağı pəncərəsini çəkib göstərəcəm. Buradan qapı açıb əsas yola baxan obyekt düzəldə bilərsiniz. Rahatlıqla obyekt düzəltsəniz, həmin otağı 250 manat, 300 manata kirayə də verə bilərsiniz. Burada evimizin qonaq otağı. Ev kombi sistemi ilə qızdırılır. Qazı, su, işığı hər biri daimidir. Burada evin xırda uşaq otağı, burada isə daha bir yataq otağı. Qiymət 55 min manatdır. Gördüyünüz kondisionerlər qalacaq evdə. Qonaq otağında da var, yataq otağında da. Sağ olun, salamat qalın.